Lerik rayon sakini Cəmkirov Nəriman konvensiya şikayət ünvanı. O bildirib ki, 1994-1998-ci illər ərzində hərbi xidmət çəkməsinə baxmayaraq, Müdafiə Nazirliyi hələ də ona veteran statusu vermir. Vətən mənə oğul desə nə dərdim, mamur olub qayasında bitərdim. Lerik rayon Avtoni kəndində yaşayan Cəmkir Nərimanın vəkil oğlu. 94-98-ci illərdə hərbi xidmətdə oldum. Müharibə veteranı adı almaq məsələsi ilə Müdafiə Nazirliyinə müraciət etdim. Qaş düzəltmək yerinə vurub gözü də çıxartdım. Az məsəl var. Yəni, bu məsələ nəyə görə gətirdim? Buna görə gətirdim ki, mən müharibə veteranı adı almaq istəyirdim. Amma Müdafiə Nazirliyindən gələn cavabı görün burada nə göstərir. Müdafiə Nazirliyinin tabeliyində olan hərbi hissələrdə hərbi xidmət keçmədiyinizə görə sizə müharibə veteranı və vəsiqəsi verilməsi məsələsinə baxılması mümkün deyildir. Yəni, bu məsələ çəkməkdə odur ki, mən müharibə veteranı adı almaq istəyirdim, amma digər ki, az qalmışdı mənim vətən xaini adlandırsınlar. Yəni, mən Müdafiə Nazirliyində xidmət eləməmişəmsə, mən həmin vaxtı, həmin 4 il ərzində mən harada olmuşam. Xahiş edirəm, bu cinayət madda mədəlləsindən heç bir xəbəri olmayan bir vətəndaş bəlkə də belə bir cavab yaza bilər. Azərbaycan konstitusiyamızdan xəbəri olmayan bir vətəndaş bunu yaza bilər. Bu, bəlkə də vətəndaşın hüquqlarına toxunan bir təhqirdir, böhtandır, kimisə sahlənkarlığı ucundan baş verən bir şeydir. Əgərləri, madda konstitusiyamızın maddasında yazılır ki, 176-cı maddasında yazılır ki, vətənini qorumaq müdafiəsinə hər bir vətəndaşın borcudur. Mən vətən borcumu yerinə yetirdim. Amma digər ki, mənim hüquqlarım bu 4 il ərzində etdiyim həmin əzab əziyyəti kimsə əgərləri pozursa, xahiş edirəm buna bir ancaq çəkəsiniz. Buna bir mənə, yəni, vurulan zərərin ödənməsini sizdən xahiş edirəm. Mən özümü pis hiss edirəm. Bəlkə də mən, gələcəkdə mən xalq arasında çıxa bilməyəcəm. Bir vətən xaini kimi məni qələbə verəcəklər. Əgərləri bu indidən belə baş alıb gedirsə. Mən müharibə veteranı vəsiqəsi alması kimi müraciət etmişdim. Amma digər ki, mənə gələn cavab görün burada nəyi göstərir. Kimsə mənlə əlaqə saxlamaq istəsə, bu mənim şəxsi mobil telefon nömrəmdir. 050-502-73-88-dir. Bu mənim hərbi biletimdir. Hərbi biletdə harada xidmət elədim. İki hərbi hissədə mən hərbi xidmət eləmişəm. Yəni, həmin hərbi hissələrdə xidmət elədiyim vaxtda əgər mən Müdafiə Nazirliyinin tabelində olmamışamsa, deməli, mənim əsgər komandir yoldaşlarım da həmin hissələrdə xidmət eləməyib. Bunu araşdırmasını bir həmin orqanlardan, həmin bu səlahiyyətli orqanlarda məmurlarına xahiş edirəm. Mənə bir köməkli eləsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Bir də müharibə veteranın adı alınması 94-cü ilin mayın 10-una dək döyüş əməliyyatları aparan hərbi hissələrə və orqanların təşkilatlarında hərbi xidmət keçmiş şəxslərə düşür. Məncə bu mənə düşmür, amma müharibə nazirliyinin tabeliyində olan hərbi hissələrdə hərbi xidmət keçmək, bunu xahiş edirəm, araşdırasınız. Diqqətiniz üçün təşəkkür edirəm. Sağ olun.